علي فصاحت علي بلاغت علي كرامت مولا علي شجاعت علي شهامت علي رشادت مولا. Gənc günü münasibəti ilə gənclərlə görüşdə çıxışdan 27 aprel 1998-ci il Qərbdə ailə ocağının dağılması. Baxın, bugün Amerika və İngiltərədə homoseksualizm rəsmi və qanuni olmuşdur. Onlar bundan xəcalət çəkmirlərdi. Elə bir iş görürlər ki, biz onu danışmağa utanırıq, həya eləyirik. Bizim xalqımız bilsin, iki həmcinsin evlənməsinin qanunla mümkün olduğu bir ölkədə ailənin təməli qalar mı? Bugün iqtidar sahibləri və onların təbliğatçılarını çıxmaq şərti ilə Amerika və Avropanın sadə, orta təbəqəsi ailə təməllərinin sarsılmasından narahatdırlar. Qadın və kişilər ailə institutunun məhv olmasından eyni dərəcədə əziyyət çəkirlər. Bu, günü gündən artır və əlbəttə, axırıncı zərbədir. Ailə insanın hüzur yeridir. Rahat və dinç ailə olmadan heç bir insan həyatın həqiqi ləzzətini dada bilməz. Onlar bu təməlləri dağıdıb məhv eləyirlər. Bu, qərb mədəniyyətidir. Belə azadlığın, pozğunluğun, çılpaqlıq mədəniyyətinin və qadın-kişi qarışmasının nəticəsi məhz budur. Xalqın müxtəlif təbəqələri, həkimlər, felçerlər və ölkənin ali tibbi təhsil mərkəzlərinin işçiləri ilə görüşdə çıxışdan 6 dekabr 1989-cu il. Dünyada ailə böhranı, qadın və kişi münasibətlərində yanlış baxışın nəticəsi. Bugün dünyada əsaslı bir problem olan ailə məsələsi hardan qaynaqlanır? Qadın məsələsinə baxış tərzindən yaxud qadın və kişi əlaqələrinə baxışdan qaynaqlanır. Nə üçün bəşər varlığının təbii və əsaslı bir orqanı olan ailə indi dünyada bu qədər böhrana düşər olmuşdur? Belə ki, necə deyərlər, sivil qərb dünyasında kiminsə hətta çox yumşaq şəkildə ailənin təməlinin möhkəmləndirilməsinə dair bir sözü olsa, onu yaxşı qarşılayır. Həm qadınlar yaxşı qarşılayır, həm kişilər, həm də uşaqlar. Əgər siz dünyadakı ailə məsələsinin bu cəhətini araşdırsanız, ailə məsələsində vücuda gələn böhranı düzgün və diqqətli şəkildə araşdırsanız görərsiniz ki, bu, iki cinsin münasibətlərinə, birgə yaşayışına və qarşılıqlı əlaqələrinə aid məsələlərin həll olunmamasından irəli gəlir. Başqa sözlə, baxış yanlış baxışdır. İndi biz kişilərin düzəltdiyi fikir məcmusunda dayanıb deyirik ki, qadın məsələsinə baxış düzgün deyil. Amma demək olar ki, kişi məsələsinə baxış da düzgün deyil, fərqi yoxdur. Yaxud iki cinsiyyətin keyfiyyətinə, yəni onların yer tutmalarına baxış yanlış baxışdır. Qadınların Mədəni İctimai Şurasının üzvləri, tibb üzrə mütəxəssis və məmur qadınlarla görüşdə çıxışdan 25 dekabr 1991-ci il. Mehribanlıq və hörmət. Siz əgər bir-birinizlə mehriban, uyğun, həmkar və bir-birinizin sirdaşı olsanız, həyat səmimi, övladlarınız da mənəvi və əxlaqi baxımdan sağlam olacaq. Kişilər həyat yoldaşları üçün, qadınlar da ərləri üçün həqiqi hörmət tanısınlar. Bir-birlərinin ürəkdən etimadını qazansınlar.